Azərbaycanın da Gürcüstanın da ərazisinin bir hissəsi işğal edilib. Ancaq bir çox dostumuzun Gürcüstana verdiyi dəstəklə Azərbaycana verdiyi dəstək arasında fərq var. Bunun səbəbini sorğulamalıyıq. Axaraz xəbər verir ki, bunu Türkiyə Xarici İşlər Nazirliyinin idarə rəisi Yönet Can Tezel bildirib. Bir çox hallarda ikili standartlarla üzləşirik, amma bu bizi dayandırmamalıdır, Tezel qeyd edib.